Yazıçını yazı yazmağa həm də onun tənhalığı sövk edir. Təkliyi yox ha, tənhalığa. İnsan tənha ikən yazanda kədərli, qüssə dolu sətirlər alınar. Amma xanım yazarsa, bax bunu təxmin etmək o qədər də asan deyil. Xanım, xoş gəlmisiniz. Xoş gördük. Çox qeyri-adi adınız var, hərçəndə bizim millətdə geniş yayılmış addır, amma bilirsiniz ki, Dədə Qorqud eposlarından belə xanım əfəndilərə xanım, yəni başımın tacı, mənim sultanım deyə müraciət edirdilər. Sizin də çox gözəl adınız var. Təşəkkür edirəm. Hamı bilir ki, siz şiirlər yazırsınız, mahnılar üçün mətnlər yazırsınız. Bəlkə də amma çox adam bilmir ki, siz eyni zamanda məqalələr də yazırsınız, publisistika ilə də məşğulsunuz. Və bu verilişin mövzusunu qoyanda sinari müəllifimiz Turan Uğur sizinlə görüşəcəyimizi təqdim eləyəndə çox qeyri-adi bir ad təkliflədi. Xanım yazarsa. Necə xanım? Xanım yazarsa. Yazarsa, nə güzel. Və bu ifadədə bir neçə mənalar səslənir. Həm söylədiyim sultanım yazarsa, həm xanım əfəndi, yəni qadın anlamında yazarsa, həm də sizin adınız xanımdır. Üç anlamda bir arada. Sizcə xanım yazarsa nə baş verər? Əvvəla nə gözəl ad təklif olunub xanım yazarsa. Bu belə, sizin də o belə, o mənim adımın ətrafında bu qədər gözəl, dərin, hər tərəfli o səyahətiniz və gəlib nəhayət mənim adımın üstünə çıxmağınız, bu da çox xoş oldu. Əslində, mənə həmişə birinci sual bu olur, sizə necə müraciət edək? Xanım müəllimə, xanım xanım, nə bilim, xanım əfəndi. Yəni, həmişə deyirəm ki, necə xoşdur elə, təbii ki, yaş fərqi olanlar xanım müəllimə deyirlər, amma belə öz yaşıdlarım, həm yaşıdlarım elə xanım deyəndə mənə xoş olur. O ki, o publisistikadan, məqalələrdən danışdı, yaradıcılığın hər tərəfinə baş vurmuşam. Jurnalist kimi fəaliyyətdə olmuşam, tərcüməçi kimi jurnallarla, qəzetlərlə hər hansı bir publisistik yazıları tərcümə eləmişəm. Və yaxud da ki, nağıllar, nə bilim, hekayələ filanlar. Mahnıların mətni, şair kimi və bəstəkar kimi o nəğmələr də var. Yəni, xanım yazarsa, yəqin ki, mənim yaradıcılığımda, məndən arxada qalan izimdə nə varsa, xanım yazarsa, o baş verir. Və onlar hamısı mənim həm ürəyimin səsidir, həm hisslərimin rənginin ahəngidir, həm sözlərimin görüntüsüdür, həm də ki, məndən sonra qalacaq nə varsa odur. Müəllimə dediniz, hərdən müraciət edirlər. Bu anlayış da yəqin ki, sizin nəslinizdən gələn bir keyfiyyətdir. Bildiyim qədəri ilə Sona müəllimə sizin xalanızdır. Və Sona müəlliməni Bakı şəhərində tanımayan olmaz. 190 nömrəli çox məşhur olan məktəbin direktorudur. Adnan deyilən məktəb idi. Siz də... Elədir. Mən də orada orta təhsilim orada oxumuşam və demək olar ki, bizim nəslin bütün uşaqları, belə deyim də, o vaxtda hamımız biz o məktəbdə oxumaq şərəfinə nail olmuşuq. Doğrudan onu düz deyirsiniz ki, 190 nömrəli məktəb bu gündə, yəni məktəb sözün əsl mənasında məktəb yaradan müəllimdən söz gedəndə Sona xanımın adı çəkilir. O həm müəllim idi, həm də özü məktəb yaradan, özündən sonra bir məktəb qoyan müəllim idi. Və orada təhsil almaq,
oranın havasını beləcə utmaq. Oranın elə bil o həndəvərində məktəbin o həyətində eləcə durmaq məncə o nə isə bir enerji verirdi, nə isə bir tərbiyə verirdi. Elə bil ki bizim gələcəyimizə böyük bir körpə oldu. O məktəbi bitirənlərin bir başqa ab havası var. Yəni bunu mən təkcə mən demirəm. O məktəbi bitirənlərin hamısı deyir ki biz elə bil ki oradan bizə bir mayaqlıq verildi. Bir işıq verildi. Yəni hamının işığı var təbii ki. Amma bir var bu işığı öz evində yandırırsan, bir də var bu işığı içində götürüb aparıb kimlərləsə bölüşə bilirsən. Əlbəttə, məktəb həqiqətən böyük örnəkdir. Məktəb yəni yalnız təhsil ocağı deyil, məktəb həm də məktəbdir. Hə. Bildiyim qədərilə sizin atanız da yazıçı olub, bəli. Yazıçı olub. Daha çox nəsrlə məşğul olub. Amma bəli, siz daha çox poeziyaya. Yadıma nə düşür? Demək, mən orta məktəbdə oxuyanda aşağı siniflərdə həmişə anamla daha çox söhbət eləyirdik də evdə. Məncə elə bütün ocaqlarda elə də uşaqlar daha çox ana ilə bölüşürlər. Mən anama deyirdim ki, hətta atama bir qibtə hissim var idi ki, o necə də yaza bilir. Deyirdim ki, mən mama mən böyüyəndə yazıçı olacağım. Anam deyirdi ki, hə nə edəcəksən? Deyirdim ki, mən taleyləri yazacağım. Nəsə sonra illər ötdü, anam mənim bu poeziyamdan xəbərdar oldu. Mənə dedi ki, o musiqilərdən də təbii ki, xəbərdar oldu. Bir sual verdi mənə, bəs deyirdin ki, yazıçı olacağım. Yəni o mənim atam kimi yazıcı olmağımı istəyirdi. Dedim, fərqi nədir ki, mən də yazıram da, yazaram da. İndi o nəsr şəklində yazır, mən şeir şəklində. Bax belə, yəni, təbii ki, kök öz sözünü deyir də, haradasa. Əlbəttə. Və atamın, bəlkə də özü bilmədən mənə nə isə ötürdü və getdi. Mən də indi bilmirəm, bacardığım qədər onun həm adını daşıyıram, həm sənətini, belə deyək də, yaradıcılıq fərq etmir bu. Yaradıcılığın hansı sahəsində olmuş olsaydım da, yəni də yaradıcı adamım da, yəni bu yaradıcılığı da özümdə daşıyıram. Və harada getsəm, təbii ki, atam yada düşür. Bax, görürsünüz, burada da yada düşdü. Bir məndim, bir özün. Dua yağışı. Adı olmayan fəsil kitablarından təkcə poeziya yox. Həm də estrada musiqimiz öz payını götürə bilər. Bir xanım üçün bacardıqlarınız çox geniş sahəni əhatə eləyir. Bu məqamda şeirlərinizə toxunmaq istəyirəm. Çoxlu sayda şeirləriniz var. Eyni zamanda mahnılara mətnlər yazırsınız. Mən sadəcə olaraq bax, bir məqamı mən dəqiqləşdirmək istəyirəm. Bunu mənə anladın, bəlkə də dəqiq bilmirəm. Şeirlə mahnı mətninin arasındakı olan fərq nədir və mahnı mətni necə yaranır? Mən məsələn bildiyim qədərilə şeir yazılır. Misal üçün, mən özüm də arada bir belə də sevdiyim şairlərin sözlərinə musiqilər bəstəkarlıq eləmirəm. Yox, estağfurullah, üzr istəyirəm bəstəkarlarla. Amma çox gözəl dağılınır. Amma nəsə düzüb qoşmağa içimdən gələn, o sözlərin ritmindən gələn bəzi şeyləri düzüb qoşmağa cəhd eləyirəm. Amma dəfələrlə eşitmişəm ki, mahnılara mətnlər yazılır. Bax, onun mexanizmini anlamaq istəyirəm. Necə baş verir? Belə deyim də, ikisi də poeziyadır əslində. Aha. Yəni, onu poeziya səviyyəsinə qaldıra bilirsənsə. Bir var, söz yığını, sözləri elə otuzdurursan bu notların üstünə, təki birgə səslənə bilsinlər. Bir də var ki, sən bunları qohum edirsən, sən bunları qovuşdurursan, sevgili edirsən. Yəni, əslində mahnı, mətni poeziyanın bir qoludur, belə deyək, mahnı yaradıcılığı. Çox çətin qoludur. Çox adam ona belə baxır da, deyirə, mahnı mətnidir də. Amma tutaq ki, belə şeir yazmaq çox asandır da, təbim gəldi,
Bir geldi, bir neyse, bir tohum düştü içime və salam. Mən buna oturdum, özüm, tək, mən, ağ vərək və qələm. İkimiz istədiyimiz formada azadlığa çıxırıq və hisslərimi tam istədiyim şəkildə mən köçürürəm. Bu, demək, bu sərbəst şeirlərdir. Amma mahnı mətni biraz mahnıya tabi edir səni. Yəni, musiqi artıq var, siz var. Ona... Aha. Onu deyirəm. Bir var şeir yazmışam, kimsə götürür mənim. Bəli. O çoxdur, mən de, yəni, bu, siz yazdığınız kimi mənim o qədər şeirlərimi bəstəkarlar özləri götürüb, haradasa dövrü mətbuatı oxuyublar filan, mahnı yazıblar. O çox asan bir prosesdir, belə deyim, şair üçün. Amma mahnı təqdim olunur və sən bu mahnını əvvəla öz içindən keçirtməlisən. O melodiyanı doğmalaşdırmalısan, melodiya doğmalaşandan sonra onun nə diktə etdiyini hiss etməlisən. Melodiya nə deyir? Və ondan sonra axır, yəni əgər onu anladınsa, orada da poeziya nümunəsi yaradırsan. Yox, anlamadınsa, elə cənə, o sözlər yanaşı olacaq və salam, böyük bir məna kəsb etməyəcək, böyük bir fəlsəfi yükü olmayacaq. Amma onu da deyim ki, mahnın mətni sadə olmalıdır. Sözlər tikan kimi dilə batmamalıdır, qulağı deşməməlidir, mahnı mətni rahat olmalıdır. Yəni, nə o önə keçməlidir, nə söz musiqidən önə keçməlidir, nə də melodiya sözdən arxada qalmalıdır. Bu baxımdan deyirəm ki, onları belə qovuşdurub, sevgili etməyi bacarsan, yaxşı mahnı alınır. Bu bacarınız da yəqin ki, eyni zamanda musiqini də yaxşı bilməyinizdən gəlir. Çünki özünüzün də bəstələriniz var və hətta, məsələn, dediniz, sizin sözlərinizə bəstəkarlar mahnılar yazırsa, musiqlər qoşursa, siz özünüz də Ramiz Rövşənin, Nüsrət Kəsəməlinin, onların Vahid Əziz, Baba şeirlərinə bəstələr... Çoxdur. Çoxdur. Məmməd Araz, Mikayıl Müşfiq, o tərəfdən başladım. Nəsimi, yəni bizim klassiklərimizə də şeirlərinə mahnılar yazmışam. Mən bunu çox demişəm, bir də təkrarçılıq olacaq ki, bəli, o, mənim içimdəki o musiqi mənə çox kömək eləyir. Bir dəfə mahnını dinləyən kimi melodiya artıq mənim yaddaşımda qalır və mən mahnı mətnlərini üzüm-üzümə edə-edə yazıram. O, ona görə rahat oturur. Bunu mənə hamı deyir ki, səninlə işləmək şairlər, belə bəstəkarlar, səninlə işləmək çox rahatdır, çünki sən o musiqini bilirsən. Amma məsələn, o musiqini bilməyən bir adam üçün çətin olar o, məncə. Var, ona görə də bizim çox mahnılarda, bəlkə də indi siz də görürsünüz də son vaxtda, görürsən ki, söz bir yanadır, musiqi bir yana, dəxli yoxdur bir-birinə, elə sadəcə tutub qollarından zorla bunları deyiblər ki, siz bu yolu birgə addımlamalısınız və gedirlər də hər bir tərəfə çəkək. Söylədiyiniz kimi, bəli, son zamanlarda elə hallara rast gəlmir. Təəssüf ki, yəni, digər fərqli hallara rast gəlinir. Amma belə bir şey də var da. Zaman keçdikcə onlar qalmır. Qalanlar insanların ruhuna, insanların yaddaşına, mədəniyyətin yaddaşına hopan məhz o istedadlı əsərlərdir. Şair muzanı, ilham pərisini çağıranlara deyil, onu itayətdə əsir saxlamağı bacaranlara deyirlər. Bu məqamda tərcüməçiliyinizdən danışmaq istəyirəm. Mən təəccüblədim, siz Yapon ədəbiyyatından da tərcümələr edirsiniz. Nağıllar. Nağıllar. Və? Bu, yenə deyirəm, bu gəlib o gəmi sahilə yan alır, o liman, liman olur. Mənim limanım sözlə musiqi oldu. Aha. Yəni, mənim o içimin o bütün hisslər, o yaratmaq, eşqi filan gəldi, orada nidalandı, tamamlandı və orada dayandım. Əvvəllər yaradıcılığın hər belə deyim, tərəfində ola bilsin ki, bir balaca belə işlərim olub.
Yapon nağılları, İsim Boysi böyle bir kitapta çıkmıştı. Bu böyle, sonra Vasili Şukşu'nun hikayeleri, İlan Zəhəri toplusu. Deyin ki, müraciət elədiyiniz əsərlər o kadar da asan əsərlər deyil. Yapon ədəbiyyatı ümumiyyətlə çox qəliz, özünün fəlsəfəsi, özünün nağıllar deyirkən, yəni onun o boyda mifolojisi var. Bu boyda cəsarət. Bax, bu iş var ki, mənə o cəsarəti deyəsən Allahım bol bol verib. Sınaq mənim yaradıcılığımın elə bil ki devizidir də, bir sınaq. O Şukşinin özünün dili qəlisdir, nəyisə o da bax elə qəlisdən oldu. Belə də, yəni o tərcümələr də oldu, publisistik tərcümələr də oldu. Bax, bugün də hal-hazırda tərcümə etdiyim şair var. Onun şiirlərini hələ çap elətdirməmişəm. Mirra Aleksandrovna Lakhvitskaya. Bəlkə çox adam bu adı tanımır da. Mən də tanımıram. Bax, mən də tanımırdım. Günlərin bir günü, bir neçə il bundan əvvəl bu sosial şəbəkədə, Facebookda belə deyək, sevimlimiz İradə Tuncay bir də gördüm, bir Elegi adında bir şiir paylaşdı. Və mən baxdım, gördüm bu Mirra Lakhvitskaya. O qədər bu imza əvvəla mənə təzə idi, eşitməmişdim. Həm də gördüm ki, Anna Axmatovanın, Marina Svitayevanın havası gəlir. Və özümə də yaxın bildim biraz. Mən çünki sevdiyim şairələrdə o Anna Axmatova ilə Svitayeva. Buradan da o hava gəldi və girdim. Google-la girdim, axtardım, tapdım bütün onun taleyini. Oxudum və şiirlərini oxudum və vuruldum. Və anladım ki, sən demə elə Anna Axmatova ilə Marina Svitayeva həmin bu Lakhvitskayanın davamçıları imiş. O çox cavan dünyasını dəyişib, 30, səhv etmirəm, 34-35 yaşında. Hətta çox az təbliğ olunub, ölümündən sonra daha çox təbliğ olunub və o hava digər daha popülər, daha sevilən, dünyaca bugün məşhur olan şairlərin yaradıcılığında o stil öz əksini tapıb. Və dedim, yox, mən gərək bunu tərcümə eləyəm. Nəsə, indi bugün əlimdə onu demək istəyirəm ki, o şiirləri bir 6 şiir tərcümə eləmişəm. İndi hövsələm çatsa yenə də eləyəcəm. Hövsələnizə qüvvət. Çatmasa, yəni onu sonra indi görək hansı sayta mı, jurnala mı, qəzetə mi verəcəm. Bir də Marina Svitayevadan da bir neçə şiir tərcümə etmişəm. Hələ bunlar nəşr olunmayıb deyəsən, mən əvvəlimə qayıdıram. Xanım yazarsa nələr baş verər? Və görürük ki, xanım yazarsa nələr baş verər? Bu söhbətin əsnasında çox az miqdarda müəyyən məqamlara toxunduq. Əlbəttə ki, bir insan həyatının yaradıcılıq dövrü illər boyu, aylar boyu, illər boyu baş verir. Onu müəyyən bir veriliş çərçivəsində sığışdırmaq təbii ki, azdır. Amma xanım yazarsa, tərcümə də edər, şeir də yazar, mahnıya mətin də yazar, sonra publisistik mətinlər də yazar, mahnılar da bəstələyər. Və sizcə, siz içinizdən keçən bütün bu yaradcılıq arzularınızı sənətinizdə fərq etməz hansı sadaladığım hansı sahədə əks etdirə bilirsinizmi? Belə deyim, əlbəttə ki, mənə bütün bu işləri görməyə vadar edən insanın hissləridir. Bu hisslər belə bir şeydir ki, o cilov əllərində oldu və salam, çapırlar içində o tərəfə, bu tərəfə, ürəyində çapır, nə bilim, beynində aləmi qatır bir-birinə və nəticədə gəlir, süzülür hərəsi. Kimi sözlə özünü ifadə edir, kimi musiqi ilə, kimi rəsimlə, kimi yaratdığı obrazlarda öz hisslərini qoyur həmin o obrazın üzərinə. Bütün yaradıcı insanlar o hisslərin
müti quludur, o hara aparırsa orada gedir. Mənim getdiyim yollar biraz çox olub, indi o da mənim, mən hesab edirəm ki, xoşbəxtliyimdir. Son olaraq, mən bu sualı artıq çoxdan da vermirəm. Bir gözəl xanıma bu sualı vermək, düşünürəm ki, bugün biraz mən də qayıdım əvvəlki vərdişlərimə. Verilişə gəlməzdən qabaq, yəqin ki, hər gün olduğu kimi güzgüyə baxırsınız və verilişə gəlməzdən qabaq da güzgü qarşısına keçdiniz. Bilirsiniz ki, güzgü verilişinə gələcəksiniz və o güzgü qarşısına keçəndə, saçınızı darayanda, gözünüzə sürmə çəkəndə o gözlərdə nə gördünüz gözəllikdən başqa? Əvvəla onu deyim ki, bu verilişə dəvət alanda çox məmnun oldum. Çünki mən məmnuniyyətlə bu verilişə baxıram hər dəfə. Əvvəla ona görə ki, burada siz varsınız. Təşəkkür edirəm. Həm daxili gözəlliyinizlə, həm xarici gözəlliyinizlə, yüksək mədəniyyətinizlə, həm qarşınızda oturanı tanıyıb danışdırmağı bacardığınıza görə, hövsələnizə görə və qarşınızdakına danışmaq imkanı verdiyinizə görə. Çünki son vaxtlar bu biraz çox belə az təsadüf olunan haldır. İmkan yaranır, biz danışırıq. Və güzgü əlbət ki, gözəl tumarlanmağıma, xumarlanmağıma, belə deyim, özümə daha çox sığal verməyimə bir rəvac verdi bu veriliş. Güzgüdə açığı mən gözümə, bilmirəm, heç elə diqqətlə baxmadım, sadəcə yaxşı görünmək istəyirdim. Gözüm mənə dedi ki, babatsan, pis döyürsən. Hə, belə oldu. Amma bir şeirim də yadıma düşdü. Mənim bir şeirim var. Salam qadın, necəsən? Buyurun. Hə. Salam qadın, necəsən? Güzgüdə öz-özünə hər gün baxa bilirsən. Nəyə var, nəyə yoxsan? Qadın doğulduğunu hələ unutmamısan. Ürəklə yaşatdığın kimdirsə, hələ sağdır. Hisslərinin içindən ayağı yalın keçən, bütün ömrünü içən yatıbdır, ya uyaqdır. Yenə də mi yursan əllər soyulanadək arzularını bir-bir? Yamaya bilirsən mi xatirəsi sökülən duyğularını bir-bir? Dilində bitib qalan fikirlərin içində nələri bastırırsan, hər günü toya çəkib nələr oynayırsan, nələr azdırırsan? Yenə də mi varının üstünə varlıq qatan içində yox gizlənir? Hələ də mi axırı bilinməyən dünyanın acında tox gizlənir? Saçlarının dənini rənglərə boyayaraq ağını gizlədirsən. Gülüşünün altında gözünlə örtmədiyin dağını gizlədirsən. Gözlədiyin yoldu mu? İstədiyin oldu mu? Bilmədiyini bildin? Sağınla və solunla, boşunla və dolunla ölmədiyini bildin? Salam, qadın, necəsən? Güzgüdə öz üzünə sığal çəkə bilirsən. Nəyə var, nəyə yoxsan? Qadın doğulduğunu hələ unutmamsan? Kaş ki, unutmayasın. Mühtəşəm. Bu məqamda xoş gəlmişdiniz. Xoş gördük. Qadın güləndə də, qadın sevəndə də, qadın duyanda da cahan gözəl olur. Əgər yazıb pozmağı da varsa, onda bu iki qat səadətdir. Həm də zəmanətli səadət.